İyulun 23'ünde olan hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən günəşli keçəcək, cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-25 dərəcə, gündüz 31-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunundan 754 mm civə sütuna inəcək. Nisbi rütubət gecə 70-75%, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava gözlənilir. Bəzi dağlıq və dağətəyi rayonlarda arabir yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər dağlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-26 dərəcə, gündüz 35-39 dərəcə isti. Dağlarda gecə 13-18 dərəcə, gündüz 24-29 dərəcə isti olacaq.